Hər vaxtınız xeyir olsun. Həyətinə maşın girən 5 daş kürsü üzərində qoşa daşla inşa olunmuş, tam təmirli, 2 otaqlı, ucuz qiymətə satılan həyət evi. Çəkib təqdim edirəm kupçalı, cəmi 43 min manata. Bütün məlumatlar videonun irəliləyən dəqiqələrində qeyd olunacaq. Sona qədər dinləyin, daxil olaq evin içinə. Bura evimizin koridor hissəsi. Ev qeyd etdiyim kimi bütün hər bir tərəfi qoşa daşla inşa olunub, qonaq otağını görürsünüz. Yerləşir Masazır qəsəbəsində, marşrut dayanacağının yaxınlığında. Qiymət qeyd etdiyim kimi 43 min manatdır, kupçalıdır. 569 nömrəli marşrut dayanacağının tam yaxınlığında yerləşir. Əlaqə saxlayın, gəlin, baxın. Sağ olun.